Hazır səbədlər. Deməli mövzu bazar səbətinin təhlilidir. Bazar səbətinin təhlili bazar səbətinin bizə üçün, hər halda nə olur? Məsələn, hər hansı bir müştəri marketə yaxınlaşır. Məsələn, çay al alır və daim çörəy alır. Çay alarkən çörəyi unuda bilər, ümida almağı. Və ya çörəyi alarkən şikidə almağı unuda bilər. Bu zaman ən çox xarici mallar daha çox alınırsa, onları bir-biri yan-yana yerləşdirməyi daha çox onlarda istifadə olunur. Yəni alıcının hansı mallar daha çox tələbatı var. Yəni orada niyə belədir, unutmasın deyə yan-yana qoyulmağının qəza səbəbini orada təhlil eləyir. Xo, belədir. Belə bir satış cədvəli var sobelədir ki minimum support qəhvəyə minimum confidence səviyyəsi hesabla. E, mən elə bunu support e, confidence ilə ona görə qeyd elədim ki, sistemdə də elə olduğu üçün, proqramda da elə olduğu üçün elə onun özünü elə hamı elə yazdım. Bu zaman nəyidir? E, support.com minimum con supportu artıraq. 40% değildi. 40-ı vururuq. E, Nəçə dəfə satışımız olur 1. 2.4. 5 dəfə satışımız olub. 40-ı vuruq 5-ə bölü 100-ə. Yadda saxlayırıq ki, minimum minimum support countumuz e, 2-dir. Və bunu unutmuruq. Bunu unutmuruq. Və daha sonra nəyimiz? Ə, e, nə satış? Gəl baxırıq cədvəllərə. 17.03 tarixində ə, e, saqqız bir dəfə alınıb. Ə. 14.04 tarixində saqqız alınmıx, 0 yazmışam. 17.04 tarixində. Hə, baxın cədvələ baxaq. Saqqız yoxdur, yazmamışam, 0 yazmışam onada. 01.05 tarixində saqqız bir dəfə alınıb və onu da qeyd eləmişəm burada. 16.06 tarixində saqqız alınmıx və beləliklə hər bir ə, neçə dəfə alınır. Məsələn, 17.03 tarixində çörəyi bir dəfə alınıb. 14.04 tarixində çörəyi alınmayıb, 17.04 tarixində çörəyi alınıb. alınıb. Ə, yazmışam. 01.05 tarixində çörəyi alınmayıb, 16.06 tarixində bir dəfə. Alınıb. Və hər birini qeyd eləmişəm. Həmçinin panta ee 17.03 tarixində sıfır alınıbdır. Baxın, bax, qeyd eləmişəm. Onda sıfırdır. Və hər bir məhsulu burada qeyd eləmişəm. Həmin tarixlərə görə neçə dəfə alınıb, onları qeyd eləmişəm. Daha sonra məhsulların adlarını burada bir daha qeyd eləmişəm ki. ee saqqız bir də alınıb. Çörək, ə, yox, ümumi qeyd eləmişəm. Saqqız, çörəyi, xamdır, çay, pomidor, süd, bütün məhsullar qeyd eləmişəm. Ümumi alış sayı 2 dəfə ümumi alınıb, çörəy 2 dəfə alınıbdı, fanta 1 dəfə alınıb, ümumi ümumi hesablayırıq. Biz ayaqları tarixə görə hesablayırdıq. Bir də imanı. Baxın, 8 2 dəfə alınıb, çörəy 3 dəfə, dəfə alınıb, fanta 1 dəfə alınıb, ümumi hesablayırıq və bura yazırıq. Çörəy kvadratın charmı 3 dəfəymiş burada, nə isə Sonra ümumi yadırdıfaxo ilə ontologiya almışdığıdan, suraya 3 dəfə alınıb, 2 dəfə yazmışam, hissə ona düzəltdi. Suraya 3 dəfə. Daha sonra, eee, neçə dəfə alınıb yazmışam. Bu tutdurtd nədir? Eee, ümumi nə qədər alışdı? 5 dəfə. Düzdür? 5 dənə gəldiniz var. Eee, Başqa fikirlə fəkkiz 2 dəfə alınmayıb, 25-ə içini elə bil 5-ə bölmüşəm 0.6. 3 dəfə çörəy alınmışsa, 3-ü 5-ə e, böləcəm. Bu 1.6 olmalı, yanlışlıq gedib. Santa bir dəfə alınmışsa, 1-i 5-ə, sıfır tammdan ki, çay 3 dəfə alınmışsa, 3-ü 5-ə bölmüşəm 0.6 belə. Yəni bunları nəzərə almışam və gedirmişəm. Daha sonra biz əlləp əvvələ qayıdaq. Burada suport kantumuzu 2 tapmışıq. Və bura baxın. Tezliyi 2-dən kiçik olan qiymətləri biz yeni cədvəldə götürməyik. Baxın, xamtan bir dəfədir. Və bunu yeni bir cədvəl qururam. Fikirlərim, bu xamtan burada qırmızı ilə işarələmişəm ki, biz bunu götürməyəcəyik. Yeni cədvəldə xamtanı qeyd eləməyəm. Amma yerdə səhqlidir, çörəyi idi. Çörəyi bunu içə qeyd eləyirəm, yanlışlıq olub. Hə. Çörəyi də hamısını qeyd eləmişəm, yeni cədvəldə. Buradakı. Hə. Buradakı. Sonra yeni cədvəldədir. Bax, tora. Yeni cədvəl Qur'andan sonra nə demişəm yeni cədvəldə? Qız əvəl məhdlıları cüt-cüt götürmüşəm. Saqqızla çörəyi bir götürmüşəm, qeyd eləmişəm buraya. Saqqızla çayı Bir götürmüşəm, qeyd eləmişəm. Bura istəyirsiniz, belə də qeyd eləyə bilərəm. Budayca. Aha. Baxın, 8 ilə çörəyi qeyd eləmişəm. 8 ilə çayı qeyd eləmişəm. 8 ilə pomidoru qeyd eləmişəm. 8 ilə südü qeyd eləmişəm. Baxın, 8 ilə yumurtanı qeyd eləmişəm. Daha sonra həmin şeyi çörək kimi edirəm. Çörək, e, çay, çörək, pomidor, fikir verin. E, çörək xil, çörək, e, yumurta qeyd eləmək. Daha sonra da həmin təqdim e, olunmuşdu. Aha. Quru çörək, quru çayla olan olacaq. Çay, pomidor. Hepsini cədvəldə qeyd edirik. Çay, pomidor. Iı, çay, süd, çay, yumurta. Baxın, çay pani 4 çay, süd, yumurta. Daha sonra nə olacaq? 4 süd, 4 süd, yumurta. Həmsəm qeyd eləməyəm hər hansını. Doğrusu süd, yumurta. Hamsını qeyd eləyək. Daha sonra qeyd elədikdən sonra baxırıq cədvəlimizə. Saqqız və çörək neçə dəfə birlikdə alınmışdır? Bu lap ədəci cədvəlimizə də qayıda bilərik. Saqqız və çörək neçə dəfə birlikdə alınmışdır? bir dəfə baxın qəzəminə baxırıq bir dəfə bunu uğur onu, onu qeyd eləmişəm. 8 vaçay neçə dəfə birlikdə alınıb, ümumiya alınmır. 8 pomidor neçə dəfə alınıb da alınmır. Və onları qeyd eləmişəm burda. Yəni tezlik, tezlik onların neçə dəfə alındığı qeyd olunur. Daha sonra burada da baxırıq bizim Bu porsiyonumuz neçə idi? 2 idi. Baxın bu. Baxırıq görək, 2-dən kiçikdir, gödülləri silmişəm. Eee, 9-la çörəyi də faulunu, 9 çay olmuyor. Baxın, qırmızılamışam, gəmi yəni silinib. Yerdə qalıb çay, pomidor, çay, yumurta 2-dən. Yəni 2-dən aşağı olanları silmişəm. Çay, pomidor, çay, yumurta. Sonra e, onları konfidenslərini hesablar. Yerdə qaldı çay, pomidor, çay, yumurta. Daha sonra çay pomidoru konfidensi necə sağlamayacaq. Çay pomidoru bir də pomidor çayı tərsinə yaza bilərik. Çay yumurta qalmışdı, yumurta çayı da tərsə yazmışdı. Yəni yerləri dəyişib yaza bilərik. Konfidentdə bu da bunu yaza bilmərik, amma konfidensə yaza bilər. Daha sonra bunu hesablamaq üçün burada biz 70% yazmışdıq baxır. Minimum konfidens 70%dir. Onu hesablayaq. Daha sonra niyidir? konfidentsi hesablamaq üçün baxın burada yazmışam solda neçə ne, dəfə e, bərabərdirsə bölürük solda neçə dəfə tək qalırsa. Yəni çay pomidor özü neçə dəfə bərabər olursa bölürük çaya, yəni birinci ardada. Sonra çay yumurta neçə dəfə bərabər olursa bölürük çaya. Pomidor çay neçə dəfə bərabər olursa bölürük pomidora, yəni birinci yumurta çayı neçə dəfə bərabərdirsə bölürük yumurtaya. Yəni 1-ci. İndi mən o cədvəldən baxacağıq ki, çay pomidor neçə dəfədir? Ümumilikdə 2 dəfə bərabər olub. Bölürük 3-ə çayın ümumi sayına. Bu ən birinci cədvəldə qeyd eləmişdi ya, bax bu. Ee, baxın burada. Çay neçə dəfədir? Çay 3-dür. Baxın burdan götürürük. Bölürük çayın ümumi sayına. Daha sonra çay yumurtanı ə yenə də bölürük çayın ümumi sayına. Pomidorla çay bir yerdə nə qədərsə, bölürük pomidor. Yəni pomidorun ümumi sayına. Yumurtayla çay neçə dəfə bərabər olursa, bölürük yumurtanın sayına. Daha sonra hesabladıqdan sonra 1.66 almışıq, 1.66 100% 100%. Bunu 0.66 də yaza bilərik, 1.1 ilə yaza bilərik, fərq yoxdur. Gəlirik baxırıq. Bizim konfidentimiz nəçaydı? 70% idi. Burda qeyd eləmişəm 70%. Bizim aldığımız isə 66 66% idi. Deməli 66% rəqəmdir nöy, 100% rəqəmdir. Bu o deməkdir ki, pomidor alınanda çay alınır, yumurta alınanda da çay alınır. Yəni bunun məqsəbindədir.